Ölkəyə turist axınının azaldığı bir vaxtda post-pandemiya dövrü üçün ziyarətçilərin cəlb edilməsi istiqamətində işlər apardır. Bu məqsədlə Azərbaycanın İsraildə turizm ofisi də fəaliyyətə başlayıb. Turizm agentliyinin sədri Fuad Nağıyev 2024-cü ildən artıq pandemiyadan əvvəlki rəqəmlərə qayıda biləcəyimizi deyib. İsrail'de biz işleri aparırıq ve o da bu yaxınlarda biz orada özümüz olmuşuq orada ve turizm ofisi açmışıq İsrail'de. Gələcəkdə o bizim için çok büyük bir yəni nəticə olacaq ve daha çok insanlar gələcəklər. 2019'da 9-cu ildə 48 min adam gəlib, turist gəlib İsrail'den. Ama eyni zamanda məndə olan məlumata görə təzdən orada 4-cü dalga başlayır ve orada ona göre biz diqqətlə yanaşmalıyıq ve bunu çok yumuşak formada eləməliyik. Yani orada elbette ki qaydalar var, o var işləməlidir ve gələn insanlar o qaydaları riayət eləməlidir. Eyni zamanda burada atellər ve sahə ona hazır olmalıdır ve o qaydalara riayət etməlidir.